Herkese selam. YouTube kanalıma hoş gelmişsiniz. Sabahınız xeyir bu arada. Bugün çok güzel gün keçirəcəyik əlbəttə ki kızlarla. Parti vlog deyək. Ve istəyirəm ki bunların her birini sizinle bölüşüm. Çalışacağım ki her birini detaylı olarak kanala videosunu çekip kanala yükleyebilirim. İndi hal-hazırda yanımda sizce kim yok, var yani? Yok, göstermeme. Kim olabilir? Göstermem. Yok, göstermeme. Yaxşı göstermeme. Gedek biraz alışveriş edeyek. Daha sonra ise... Elimi gösterebilirim. Daha sonra ise her birini ağırı detaylı olarak videosunu çekip sizlerle paylaşacağım. Marketteyiz. Neyse ki. Gəlin Çiçək xanım. Ne yazmışıq? Deməli. Aşağıdan çəkdim. Salam qızlar, sabahınız xeyir. Bir dənə pendir götürək. Bir tane benim bacım kızına. Bir tane sop götürək. Sonra. Neyi kesmeyeceğim de. Yani necə var elə yükləyəcəm. Gedək. Pindirlərin şey, qatıq almalıyıq. Bir dəqiqə. Tut. Aha, sonra almalıyıq, pindir. Pindirlərin qiymətinə baxaq. Yantar pindir almalıyıq, burada var yantar pindir. Bəli, varmış. Yantar pindir, sonra. Bir tane bundan. 3 manat. Vur zahmet olmasın. Gel. Kloka. Özün düşmüyor lan sana elin düşür. Sen reklam veririm. O bu market reklamı. Reklam etti. Çiçeğe bak ki yığasız. Yok lan ola saat sen falan. Beste de yedin. İmkan bir benim. Sen yığmalısın ne bunları? Bir tane pomidor almadık ya, burada yoktu. Ürünler kaydım. Ha, hamısından burada. Marka göstereyim, marka. Ne oldu? Allah'ım, ben başımı harap edemem. Ve artık biz mağazından çıktık, eve gidirik. Çiçek yanımdan kaçıp ki kameraya düşmesin. Ve evde elbette ki her bir detayı sizin için videoya çekeceğim. İnşallah ki videonu beğenirsiniz ve inşallah ki maraqlı bir gün olar. Bu şekilde. Demeli biz bugün düşünürük ki səhər yemeği yiyelim. Nenimizə səhər yemeği olacak. Ve her birini detaylı bir şekilde paylaşacağım. İlerleyen zamanlarda elbette ki zaten detaylı olarak
videoda qeyd olunacaq. Ona görə çox vaxt itirmədən artıq qızlar yoldadılar, gəlirlər, çox vaxt itirmədən keçirik masanın üstünü hazırlamağa. Gedək. İradə bacım neymir? Mənim İradə bacım çox da kameralarda görünməyən. Ancaq əlini görə bilərsiniz. Nə edəcəksən? Fireşki üçün, bir də görmək üçün. Fireşki eləyirik və börək eləyirik. Bunun üçün xəmir hazırlanır. Yəqin ki, çatdırarsın İradə bir saatə. Bir saatə inşallah ki, çatır. Mənim bu bacım, qeyd edeyim ki, çox hamarat qızdır və mən banu üçün aldığım şok. Gedək bunu banuya verək. Belə bir qablara yəkən sizəcəyəm pomidor, xiyar, pendir. Hər şey. Baca artıq puding. Şey, puding deyirəm, alacaq eləməyə keçir. Və bizdə süfrədə olacaq alacaq, praşki, bir də bilmirəm nəsə eləyəcək bacım. Daha sonra sosis, pendir, pomidor, xiyar. Səhər yeməyə menüsü olaraq ilk öncə düşünmüşük. Pomidor, yumurta. Pomidor, yumurta soğanlı mı olur, yoxsa soğansız mı? Gəldiyim qızlar, padır qalarım bu videoya, baxarlar deyə düşünür. Necə əziyyətlər çəkdiyimizi, nə şəraitlərdə videonu çəkdiyimi görəndir. Deməli, burada xiyar, pomidor, pendir və burada da sosis olacaq. Bir də qabımız var, onu da indi inşallah dizayn edəndə sizə göstərəcəm. Bu hələlik bu şəkildədir. Ən birinci gələn qonaqlarımızı sizə göstərmək istəyirəm. Bir nəfəri göstərməyəcəm ama. Mən də göstərməm. Valideyi göstərəcəm, mən ən yaxın padruqam. Nurayənə də ən yaxın. Bacımı zətən tanıyırsa, bir balaca qızı da göstərim sizə. O biri qızları gözləyənə kimi biz də çay içəyik. Nəyə? Çay içib söhbət edəcək. Qeybət amma bura yerləşdirməyəcəm. Şirin çay içək, şirin. Getdim oxan yanına. Ay qız, elə demirəm. Bunu araq tutsan. Mən yerim. Mən bir gəsəm. Oy, dinəm o, içsən, danışdı.
Sen ne geliyorsun? Yok, öyle böyle story. Ben indim benim. Ama bu yüzden çekin amca. 16. 16. Harda da 16. Tersine durup. Aa, yaxşı şeydi da. 16. Sen de baxdın mənə. Dəqiqələr. Ne? 35. Hə, 35 çıxmalıdır. Yapa bilirsin. Aha, ay çıxardacaq. İndi qaldıq biz orada. Tökün. İnşallah yaxşı rəqəm çıxar. Mən 5 dəfə. Sür. Bir dənə çalın. Bir dənə çalın. Təşrif var sıra. Bu bu indi əyri qalacaq. 15. Ya Allah, 15. Bu adamı tutar yataram mən. Amma o qədər qonşuda falan latır. Deməli biz oyun oynayacağıq. Səssiz sinema. Burada anket keçirdirəm. İki qrupumuz var. Qrupların adlarını yazıram. Qrup adını yazıram. Kimi dəstəkləyirsinizsə zəhmət olmasa ora səs verin. Qrupumuzun adını deyirəm. Qrupumuzun adı nədir? Lucy. Bu qrupun adını deyirəm. Zəhmət olmasa. Canavarlar qrupun adı. Bizim qrupun adı olur Lucy. Bu qrupun adı olur isə canavarlar. Bura anket qoyuram. Səs vermə olacaq. Ancaq ki qalibi sonda açıqlayacağam. Hələ ki biz oynayırıq. Baxa, oyuna davam. Canavarlar. Bax, saniyə düzəldim. Yo, saniyəni vur. Vur. Bir dəqiqə dolana kimi yəni siz sual cavab verəsən. Titka. Aa. Çox asan. Çox asan. Aha, mən bildim. Nə yazmışam? Pəncərə. Ola sən yaz, ola sən yazmısan. Çox asan. Çox asan. Çox asan. Şey, o dəqiqəni mən tərəf tuturam. 31-dir. Aha. Son 30 saniyə, 25 saniyə. Son 25 saniyə. Sən adam dəyişməli idin, elə bil. Elə bir adam dəyişməli idi. Yox, pası qız desə. Nuray. Nuray. Meyvədir. Vaxtı var. Vaxtı var. Vaxtı var. Yo, meyvə. Yo, yo, yo. Ağızda qaldı. Yo, elə yox. Sən davam edin. Mən sən pas edirsən. Sən lidersənsən ha. Qardı. Xaş. Mayda sən qardı qız. Ədalətli yarış olsun deyə vaxt qoyuruq. Bir dəqiqə. Bir dəqiqə. Göydürsün çəkirəm. Gözlə. Aç, başlayıram. Elə tutular görməsən, biz böyə bilərik. Başladım. Bu nədir ki? Bilmirəm, baxaq. Oxuma da, arxada oxuyur. Yox, mən onsuz da bilmirəm. Sən bura xoş biz yazmışsın. Bu nədir? Saxıl. Mən bilirəm, bilmirsən nədir? Yaz, yoxsa, yoxsa, yox. Özü başa salsın. Özü başa salsın. Özü. Siz gül. Gül. Heç ağına gəlmiş. Domik. Sən də yenə yadı vurursan, saxlayırsan. Dəqiqəli vurursan. Nə? Bir nəfər çalışmalıdır. Başa. Kafe. Duş. Soyuq. Duş. Mən öcə bildim nə. Nə? Pəncərə. Fala dedik. O bir saniyə mənəsən. Son tez ol, vaxt gedir. Duz xana. Yox, o bir saniyə. Marazanka. Xaladenik nə deyirlər? Xaladenik rusçadır.
Ha, so oy Allah. Ya yani o 4'ünü de. Ha, dedim ben. Tek. Bak da bak. Çekelim, muhtar çekelim. Yo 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 yo. Siz de açmayın, siz de açmayın, özler tapacaklar. Özleri, özleri. Özleri. Muhtar çeken de şey. Çekil. Özler, özleri. Sen muhtar külün isteyesen. Ne daha basit oldu. Maldıysan. Ne diyorsun? Ha. Muhteşem yapışım ben. Muhteşem nedir? Yok, en iyi çeken. Ay siz komanda uzun müdürünüz ya ki. Çek. Tokmak değilsen. Yani sen sizin hakkında küçük məlumat vermək istəyirəm. Deməli biz vermişik nə qədər? Bəli, bəli, bəli. Bir pasımız olur. Mən o lakeysən, mən tağ edirsən ona. Canavarlar uduzur da, karoç belə. Ağıllı olun. Hələ də oynayırıq. Hazıram, davay. Erkək sizdə, ev bizdə. Yaxşı. Erkək sizdə. Hə, biz. Hə, uşaqlar, kimlər bizim komandanı seçmişdisə, deməli ki, əlbəttə qalib kimdir? Qalib bizik. Bəli, qalib biz oldu. Ona görə də kimlər düzgün qərar veriblərsə. Sağ tərəfiniz. Uduzan komanda. Mən göstərmə. Uduzan komanda. Bu axşam. Fəzarət qeylə son statusumuzu çəkmək istəyirəm. Qapanış eləyirik, amma sizi tanış eləyim. Dilbər, Nuraynə, Nuray və Validə mənim ən yaxın. Və son olaraq da annem və Banu. Annem, Banu. Banu, keçəm atəyim də.